Krallıqda qar adamı ilə rastlaşma əhvalatları həddindən artıq çox. Lakin növbəti qəhrəmanımızın danışdıqlarına qulaq astıqca insanı dəhşət hissi bürüyür. Belə demək mümkünsə, məhz bu qəhrəmanımız nəinki Azərbaycanda, hətta bütün dünyada qar adamı ilə ən yaxın məsafədə və ən çox müddətdə təmasda olmuş şəxsdir. Mən yaylaqda idim. Çoban idim o vaxt. Qoyuna gedirdim. Günortadan sonra iyul ayında. Çoban yoldaşımı götürüb getdim ova. Yaylağa yaxın yer, balta qala deyən yer var idi. Getdik ora, axşam üstü idi. Hava qaraldı, ora heyvan gəlməlidir, dağ heyvanı. Şor olan yer var, heyvan şora gəlir. Burada da şorun qabağında Balta qayanın qabaq tərəfində bir taş var, biri bələnçikdir, biri bələnçik, bir nataraz mağaradır orada. İndi biraz oturduq mağarada, mən dedim ki, yoldaşa, sən döyüş atları yanına gidginə. Mən burada qalacağım, mən ofçuyam, bu da mənim şələşimdir. Bu getdi atların yanında, indi canava ürkü edilməsin, kimsə uğrayıb aparmasın, ya özü açılıb gidməsin deyə. Bunun sırğılısını da götürüb, mən də girdim o mağaraya, heyvan bura gələcək yaxın yerə. Vuracağım da heyvan da 50-60 metr məsafədə heyvan gəlməlidir. Ay çıxıb, ay belə düşüb bu mağaranın içinə. O tərəfə, mən oturan tərəf külgəli tərəfdir, qaranlıq olan tərəf. Mən də oturmuşam bələnçik. Dizimin üstünə onun sırğılısını atıb, tüfəngi də qoymuşam bələnçik. Saata baxdım, gördüm ki, saat 2-yə 15 dəqiqə işləyib. Heyvan da gəlir mənim küləkimlə. İlimi vurub, qayıta dalar. Daş da tökülüb gəldi yuxarıdan. Və bir də gördüm ki, taraq, paraq səs gəldi. Bu mağaranın da alt tərəfindən bir deşik var. Mən də yavaşca qalxıb, deşikdən baxdım, gördüm ki, heç nə yoxdur. Təzədən düşüb oturdum. Oturan məzəddə gördüm ki, mağaranın içi qaranlıq oldu. Baxanda gördüm ki, qaranlıq bir adam girdi. Nə boyda bir nataraz adam. Gördüm, onun külgəsi də düşdü içəri. Ay vurmuşdu içəri. Külgəsi düşdü, dedim, ay özümdə. Külgə cində, şeytanda, hərimsi əcaib qurqanlar olmur. Bu insandır da, adamdır. Ancaq çılpaqdır. Kişi tayfasıdır. Bədəni bütün tükdür. Hündürlüyü mən deyəm, çox hündür olar. Çox hündür. Bir 3 metrədə yaxın. Nataraz canlı adamdır. İndi qorxanda da biraz adam gözü çox böyük görməlidir. Bu gəldi, mənim qabağımda oturdu. Oturandan sonra bu mənə lap yaxın gəldi. Aramızda bir metrə, metrə yarım məsələn. Bu belə oturdu. Bir əlini qoydu bələnçik, bir əlində bələnçik qoydu. Birazdan sonra məni gördü. O mənə ancaq belə baxırdı, hündürdən. Mən balaca bu köcdə, o nataraz canlı adam o hündürdən baxırdı. Çox canlı adamdı, çox. 30, bizim cavanlarda 30-35 yaşda nə tər varsa, o da hələnçik. Cavan adamdır, yaşlı adam deyildi. Çox oturdu. İndi mənim əlim tüfəng burdadır. Mənim fikrimdən keçir ki, hələ əlimi aparıb onu güllə ilə vururam. Bu əl qorxudan açılmır. O qədər qorxmuşam, tər tökülür məndən, soyuq tər. Hələ əlim qalıb bərəncik. Bu adam da ancaq hələ mənə belə baxır, tamaşa edir. Mən də ona belə baxıram. Nə o mənim dilimi bilir, nə mən onun dilimi bilir. Mənim dilim vapşiyə tutulmuşdur. Lan danışsa da cavab verə bilmədim. Yəni qorxudan. Bu da çox oturdu. Bu adam tökün insan kimi. Heç bir fərqi yox. Ya barmaqda, ya ayaqda. Onun ayağın izləri də uçandan sonra mən gördüm orada. Ayağın izi o torpaqda var idi. Bir 50-40 santı bələnki ayağın uyumluğu var idi. Onun bizdən fərqli olan bir o idi ki, onun alnı pür yastı kimi idi. Bizim alnımız çikdi. Onun alın belə meyilli idi. Bir onda fərq vardı. Bu sifətlərində türkdür. Daha o boyda uzun türkdür. Normal türklərdir. Gözlər, qaşlar, toçlar, buralar, toçlar, insan, nə fərq? Heç bir fərqi yoxdur. Bu durdu. Bir qədər sonra mən baxdım, gördüm ki, işıq ucu sübh vaxtıdır. Yavaş yavaş işıq açılmaq istəyir. Bu ayağa dur ondan sonra. Mən də gözlərimi yudum və indi bu götürər məni qoltuğuna vurub aparar. Canlı adam da ya gidər, ya tikəliyib, parçalayıb atar. Birazdan sonra bu durdu, durub bu çıxdı. Birazdan sonra bir gözümü açıb belə baxdı, gördüm ki, arxası mənə tərəfdir. Yavaş-yavaş bu
uçub getdi. Bu çıxıb gedəndən sonra bir yarım saat da hələ bu vəziyyətdə əlim bələnçik tüfəngi tutmaq üçün. Bu əlimdə bələnçik bir yarım saat da belə qaldım. Ta işıq əməlli açılana kimi. İşıq açıldı, mən də durdum ayağa, ısırığımı da götürdüm, tüfəngi də götürdüm. Mənim yoldaşımın adı da Zakirdir. İskəndərov Zakir. Gördüm ki, Zakir aşağıdan gəlir. Ha bu gəldi, mən dedim Zakir, atları yükləyək, çıxıb gedək. Daha bizim işimiz düz gəlmədi. O dedi ki, Lazanın üstündən bir sürü kəl gəlir. Mən və Zakir, mənim kəlim gəlmişdi. Mən çıxıb gedirəm, mən burada dayanan dögüləm. Ha bu deyir, o mən gitməyəcəm. Mən gedim atımı yüklədim, araladım atı, gəldim yeylağa. Yeylağa da mən alaçağa da girmədim. Öz alaçağım var, uşaqlar var oradadır. Alaçağın çubuğuna atı bağlayıb, dedim ki, 5 gündən sonra mənim qoyun nübətimdir, atı göndərirsin gələn adamlara. Mən oradan da qaçıb onun qorxusundan çıxıb gəldim kəndə. 7-8 ay mən bu sözü heç kimə danışmadım. Sonra fevralda hələ söhbət eləyəndə ağzımdan çıxıb qardaşıma, evdə olan uşaqlara söhbət elədim.